Евгения Канаева, Дарья Кантакова, Дарья Дмитриева, Ирина Чашина, Лейсан Усяшева, Адарын Сайсар Битмез. Ve indi isə növbəti favorit gimnastlardan Vlada Nikolchenko, Ukrayna təmsilçisi, öz çıxışını yerinə yetirir. Ukrayna komandasının lideri hal-hazırda. Toplu hərəkətlərdə 19,6 bal qazanmış. Bəli, yetəri qədər yüksək bal topladı final mərhələsinə vəsiqə qazanmaq üçün. Düşünürəm ki, bu ona yetərli olacaq. Sonuncu olimpiya oyunlarında isə Ukrayna təmsilçisi Anna Rizadinova bürünc medala sahib olmuşdu. Annadan sonra məhz komandanın lideri, favoriti, hal-hazırda çıxış edən Nikolchenko Vlada hesab olunur. Aysel xanım, Anna Rizadinova adını qeyd etdiniz və mən yenə də Besonovanı xatırladım. Maraqlı bir məqam yaranır. Görəsən, Ukrayna komandasında bədii gimnastika yarışlarında yüksək nailiyyət qazanmaq üçün hökmən gimnastın adı Anna mı olmalıdır? Yox, düşünmürəm. Özləri olsalar bəs edir. Təbii ki, Anna olmağa ehtiyac yoxdur. Anna təbii ki, onlar üçün çox böyük bir nümunədir. Uğurlu, güclü və tarix yazmış bir idmançı olaraq. Yəqin ki, indi Nikolchenko da öz kompozisiyası ilə gənc həmkarlardan nümunə göstərəcək və onlar da öz adlarının da elə bu adı ilə yanaşı çəkilməsini çox arzulayacaqlar. Çox maraqlı.